64 günlük Vətən Savaşının qorxmaz igidləri qəhrəmanlıqları ilə tarix yazdılar. Ölümdən, güllədən, düşməndən qorxmayan oğullarımız ölümün gözünə nəinki dik baxdılar. Hətta ən gərgin vəziyyətlərdə belə zarafatlarından qalmadılar. İkinci Qarabağ Savaşı dönəmində atışmanın ortasında dəymədi, dəymədi deyərək ölümə meydan oxuyan, savaş anında gülən Azərbaycan əskərindən başqası ola bilməzdi. Dəymədi. Müharibədən sağ-salamat qayıdan əskərimizin sosial şəbəkədə yeni görüntüləri yayılıb. Həmin görüntüləri təqdim edirik. Həmin o döyüşdə olan oğlan mənəm də dəymədi.